Qəhrəmanlarımızı tanımağa və tanıtdırmağa davam edirik. Vətən müharibəsinin növbəti könüllü döyüşçüsü şəhid Allı Həsənli də döyüşlərin ilk günlərindən cəbhəyə yollanan qəhrəmanlarımızdan olub. Şəhidin vaxtı ilə yaşadığı binanın həyətində park salınıb, abidəsi açılıb. Bildirilib ki, vətən yolunda canından keçən qəhrəmanlarımız xatirələrdə əbədi yaşayacaq. Qarabağın azadlığı uğrunda canından keçərək ərazi bütövlüyümüzü bərpa eləyən vətən övladları arasında Allı Həsənlinin də adı var. Füzuli və Cəbrayılın işğaldan azadlığı uğrunda döyüşlərdə iştirak edən qəhrəmanımız oktyabrın 20-sində şəhidlik zirvəsinə ucalıb. Onun xatirəsini əbədləşdirmək üçün vaxtı ilə yaşadığı binanın həyətində park salınıb, abidəsi ucaldılıb. Bugün Allının ad günüdür. Ad gününə əlaqədar olaraq bu abidəni yaratmışıq burada. Məhəllənin içində gün 26 yaş tamam olur. Belə baxıram, birdən özümdən asılı deyil, bükülür belim. Onu görən kim istər-istəməz özümü düzəldirəm, qamətimi düzəldirəm ki, mən ona yaraşan şəkildə durmalıyam, mən ona yaraşan şəkildə hərəkət eləməliyəm. Hər şeyi evdə də təbliğat aparıram ki, indən belə biz ancaq onun istədiyi kimi yaşamalıyıq. Öz istədiyimizi qoymuşuq qırağa, ancaq onun istəyi ki, onun amalı nə idi, istəyi nə idi, arzuları nə idi, ancaq biz onun üçün yaşayırıq. O da bildirirdi ki, vətən yolunda canından keçənlər əbədi olaraq xalqımızın yaddaşında, xatirəsində yaşayacaq. Böyük qələbənin tarixi əhəmiyyəti qeyd edildi. Şəhidlərimizin adının hər zaman uca tutulduğu vurğulandı. Fəxr eləməliyik, oğullar yetişdirmişik biz. Alnımızı dik elədilər. Bu neçə ildə, 30 ildə alınmayan torpaqlarımız alındı. Buradan cənab prezidentimizə də təşəkkür edirəm ki, bizim övladlarımızı şərəfli medallarla dəyərləndirdi. Mən şəhid Elsevərin anasıyam. Bugün burada şəhid Alının anası üçün, anasına dəstək üçün gəlmişəm. Bizim şəhidlərimiz canlarından, qanlarından keçiblər. Bu torpaq vətən uğrunda özlərini qurban veriblər. Bütün şəhidlər haqqında danışılır. Elə bilirəm ki, mənim oğlum haqqında danışırlar. Bəli, şəhidlər ölmür. Onların keçdiyi şərəfli yol gələcək nəsillərə örnəkdir. Şəhidlərin ruhuna hörmət və ehtiramla Ruslan Həsənov, İlqar Mürsəlov, Xəbərlər.